Salam, dəyərli Fabrik komandası. Bugün mən sizə marketing planımıza əsasən, baxın, bu bizim marketing planımızdır. Buna əsasən komandamızla bir yerdə nə qədər bal toplamışıqsa və ona uyğun maaşı necə hesablamaq olar, bunun haqqında video hazırladım və təqdimatını edirəm. Deməli, bizim baxın, bu marketing plan hamıya tanış olan bir marketing plandır. Mən burada bütün maaşları yazmışam, bir dənə 12% saxlamışam, çünki bunu sizinlə bir yerdə hesablayacaq və necə hesablayırıq. Baxın, biz məsələn 12% 1000 bal. 1000 baldır. Komandamızdan bir yerdə 1000 bal toplamışıq və bunu vururuq 1.32-yə. Vururuq. Baxın, 12% 1000 bal 12% aid olduğu üçün qarşısına yazırıq 12%. Mən indi kalkulyatorda hesablamağı göstərəcəm sizə. Deməli 1000 bal 1000 vururam 1.32, vururam 12%. Alınan məbləğ 158 manat 40 qəpik. Baxın, 158 manat 40 qəpik. Bundan əlavə mən sizə bugün, baxın, bir bala görə nə qədər maaşınızda fərq ola bilər. Bunun üçün çox diqqətli olmaq lazımdır. Bax, bu haqda da sizə danışmaq istəyirəm. Baxın, məsələn, bizim 12%-in maaşı oldu 158 manat 40 qəpik və balımız 1000 bal. Əgər biz komandamızla bir yerdə 999 bal toplamışıqsa, bu zaman 1000 baldan aşağı olduğu üçün 9%-nə hesablanacaq. Buna mütləq diqqətlə fikir vermək lazımdır. İndi hesablayayım, siz maaş fərqini görəcəksiniz. Baxın, 1000 balın maaşı oldu 158 manat 40 qəpik. Çünki 12%-lə hesablandı və biz 999 bal toplamışıq, vururuq bunu 1.32-yə. 999 bal, 1000 baldan aşağı olduğu üçün biz onu 9%-lə hesablayacağıq. Baxın, 9%-lə. Və indi məbləğ fərqinə baxırıq. Deməli, 999 vurulsun 1.32, vurulsun 9%. Bərabərdir 118 manat, 118 manat 68 qəpik. Baxın, maaş fərqinə. Deməli, bir bala görə biz bundan da çıxıram. 8, 40. Deməli, biz bir bala görə 39 manat 70 qəpikli itki əldə edə bilərik. Ona görə də biz diqqətlə baxmalıyıq hər zaman ki, yəni bəzən bir bal da bizim komandamızda böyük rol oynaya bilər. Yəni bu maaş hesablanması bütün ballara aiddir. Məsələn, 1500 balda 1500-ü vururuq, 1.32-yə vururuq 15%-ə. Yəni 1499-a qədər belə hesablanır.